Değerli izleyiciler, sizden belə bir integral paylaşmaq istəyirəm. Bir bölünsün, sinus x rastıma çıxmışdı. Mənim üçün də çox maraqlıydı. Ona görə dedim ki, bunu bir həll edeyim. Sizlərdən paylaşın. Bir bölünsün sinus x dx integralını həll etmək üçün birinci, biz belə bir dənə yazılıb buradan yazıram. Sinus x bərabərdir. İçqat bucaq düsturuna görə yaza bilərəm ki, tangens trigonometri düsturların çevrilməsində bu var. X bölünsün 2, 1 plus tangensin kvadratı x bölünsün 2. Trigonometrik integralların əsəriyyəti gəlir tangens x ilə əvəz edildiyi, o görə də bunu bu şəkildə yazılır. Əgər gətirib burada həmin integralı nəzərə alsam, sinus x-in yerinə bu ifadəni yazsam, burada belə bir integral olacaq. 1 plus tangensin kvadratı x bölünsün 2, məxrəcdə olacaq 2 tangens x bölünsün 2 dx. Bərabərdir. Buradan tangens x-ə bir t əvəzləməsi desək, ola bilsin ki, bunun başqa bir yolu var. Mən bu yolla yazdım, yəni bu yanaşma ilə bunu yazdım. Ola bilsin ki, bunu başqa bir yollarla da yazmaq olar. Buradan bir t deyirəm. Orta məktəbdə belə bir tip integrallar bəzən bloklarda zətdə istifadə olunur. Yəni, buraxılışlarda da belə suallar düşmür. Bu olur arc tangens t. Buradan da x-i tapsaq, promoyda yaza bilərdim 2 arc tangens t. Bunun hər tərəfini diferensiyallasaq, orta məktəbdə var Meşə funksiyalarının törəməsi diferensiyalı. Bunun törəməsi olacaq 1 plus t-nin kvadratı 2 dt. Çox maraqlı bir integraldır. Gətirib burada yerinə yazsaq, tangens x bölünsün 2-nin yerinə bir t əvəzləməsi aparmışam axı. Gətirib burada yerinə yazıram. 1 plus t-nin kvadratı, məxrəcdə 2t, dx-in yerinə yaza bilərəm. 2t, 2dt bölünsün 1 plus t kvadratı. Yəni 2t, məxrəcdə 1 plus t kvadratı. Yaxud dx-imiz buna bərabərdir. Bax, buradan baxın, bunlar ixtisar olunur. Bu sadə bildiyimiz bir integrala gəlib çıxdı da. Mürəkkəbdən bir sadə integrala gəlir. İkilər də buradan gelir. Buradan qalır dt bölünsün t. Bilirik ki, bu ln t üstəcə bir senin integralıdır. Amma biz t-ni nə ilənsə əvəzləşdirmişik. T-ni yerinə təzədən gətirib qoyuram, yazıram. ln tangens x bölü 2 bunun orada yazılır. 2 müsbət olduğuna görə üzərində gəlsin 1-si. Bax, belə bir cavab aldıq. Əgər biz bundan, sədə burada ixtiyari bir sabit ədəddir. Əgər biz bundan təzədən törəmə alıb sadələşdirmə aparsaq, həmin bir bölünsün sinus x-i alacaq. Eyni qayda ilə biz bunun biraz da bəzən rastıma çıxır. Məsələn, bir bölünsün sinus x üstə gəlsin 1 dx-in integralına baxsaq. Eyni qayda ilə dərəcəni azaltma düsturundan burada yazmışıq. Yəni, çıxart bucaq düsturunda sinusu yenə o ifadə şəklində yazsaq. Yəni, biz burada sadələşdirsək, yazsaq ki, sinus x bərabərdir eynən həmin qayda ilə. Sadəcə üzərdən bir əlavə edəcəm. Tangens x bölünsün 2, 1 plus tangensin kvadratı x bölü 2. Hər tərəfinə bir əlavə edirəm. Yazıram sinus x üzərindən gəlsin 1. Axı, çünki bizdə məxrəcdə sinus x üzərindən gəlsin 1 var. O da bərabərdir. Bunun üzərinə təzədən bir əlavə eləsəm, 2 tangens x bölü 2, 1 plus tangensin kvadratı x bölü 2, bunun da üzərinə bir əlavə edirəm. Burada sadələşdirmə aparsam,
Burada sadalaşdırma yaparsam sinus x beraber olacak. Tangensin kvadratı x bölü 2 üstəgəl 2 tangens x bölü 2 üstəgəl 1. Məxrəcdə və 1 plus tangensin kvadratı x bölü 2. Gətirib həmin bax bu integralda sinus x plus burada bir 1 var. Yerine yazsam buradan alacağım 1 plus tangensin kvadratı x bölü 2. Bunu da baxsa burada 2 yerinin cəminin kvadratını verir. Müxtəsər bulmasına görə yazaram tangens x bölü 2 üstəgəlsin 1'in kvadratı dx bərabərdir. Tangens x'e biz bir t desək, burada bəyəxəli demişik, gətirib yerinə yazsaq, bax, belə bir maraqlı integral alacaq. Buradan alacaq 1 plus t'nin kvadratı, t plus 1'in kvadratı, dx'in yerinə yazacağım 2 t bölünsün 1 plus t kvadratı. Baxın, bunlar eşit sağlamı. Buradan alınır. 2'ni çıxardıq elə sabitdir integralın xaricinə. 1 bölünsün t plus 1'in kvadratı dt. Bu integral da bildiğimiz sadə integrallardan biridir. Bunu diferensiyel mantığa salmaqla da yaza bilərəm. Məsələn, bunu çox vaxt belə də yazırlar. D vurulsun t plus 1. Buradan da t plus 1'in kvadratı. Demək bu bərabər olur. İntegral açsaq 2 vurulsun t plus 1'in üstü mənfi 2 vurulsun d t plus 1 yazıram. İntegral bərabərdir. 2 vurulsun t plus 1 üstü mənfi 1, burada da mənfi 1. Bu da beraber olur. Üzerine gəlsin 1t. Bu da beraber olur. Mənfi 2 bölünsün t plus 1. Eğer t'ye mən bir dənə demiştim ki tangens x bölünsün 2. Gətirib yerine alsaq, yerine yazsaq, alacağıq ki tangens x bölü 2 üstə gəlsin 1. Bax, bunda plus 1'si. Bax, bu da bir integrala bərabərdir. Biraz maraqlı integrallar idi. Gelin baxmaq lazımdır. Bəzən, yəni bunlar məxrəcdə olanda verir. Bunun biraz mürəkkəbləri də var. Məsələn, ola bilərdi ki, kosinüsün kvadratı x üstə gəlsin 1 olaydı məxrəcdə. Onda o ki, dərəcəni azaltmadan istifadə edib onu yaza bilərdi. O biraz uzun gedir. Ona da gələn dəfə vaxtım olanda bir dəfə o tipli integrallara baxarıq.